Azərbaycanda koronavirus infeksiyasına yoluxanların sayı dünənlə müqayisədə xeyli çoxalıb. Bununla bağlı operativ qərargah məlumat yayıb. Məlumatda deyilir. Ölkəmizdə son sutkada koronavirus infeksiyasına 1678 yoluxma faktı qeydə alınıb. 1934 nəfər müxtəlif xəstəxanalarda müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 23 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxanların sayı 857 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 25713 nəfərdir. Gün ərzində yeni yoluxmalarını müəyyən etmək üçün 12620 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, sosial məsafəni qorumağa və qapalı məkanlarda maska taxmağa çağırır.